Mən bunu 2 dənə körpə balasını yedizdirim. Xəstə atası, özüm xəstə. Biz hakimlərdən haqq ədalət istəyirik. Öz vicdanlarının səsinə qulaq assınlar, qanuna sökənsinlər, bizim balalarımızı azad eləsinlər. Biz azadlıq istəyirik balalarımıza. Günahsız balalarımızı günahkar ediblər. Birinci instansiyada heç bir biz qanun qayda görmədik, heç bir haqq ədalət görmədik. Biz indi istəyirik, heç olmasa bu apellyasiya məhkəməsində kasasiya şikayəti vermişik. İndi bu apellyasiya məhkəməsində bizim balalarımıza hüquqi cəhətdən köməklik olsun, hüquqi cəhətdən baxılsın, haqq ədalətlə baxsınlar, öz vicdanlarının səsinə qulaq assınlar. Bizim bugünkü məhkəməmiz möhtərəm hakim Əlzamin Abdullayevin sədrliyi ilə gedir. Əlzamin müəllim, xahiş edirik biz valideynlər, biz analar. Sizdən bir dənə xahişimiz odur ki, haqq ədalətlə tələb edirik, haqq ədalətlə baxın. Bir dənə xahişimiz bizim odur, tələbimiz odur. Bu analar Gəncə-Bakı yolunda qalıbdır. Bir dənə tələb edirik, araşdırma getsin, əsl cinayətkarlar tapılsın, günahsız balalarımız zindanlarda çürüməsin, günahsız balalarımız azadlığa çıxsın. Bu bayram günlərində günahsız balalarımız öz balalarına, analarına qovuşsunlar. Belə olmaz. Biz haqq ədalət istəyirik. Nənə dövrətdə atalarımızın günahsız olduğunu sübuta yetirsin. Bizim bir xahişimiz budur, bir təmənnamız budur. Biz onu istəyirik. Apellyasiya məhkəməsindən, Sabunçu məhkəməsindəki kimi əlini qulağının dibinə qoydu, yatdı. Bilmədi Xəqani Səmədov nə ittiham oxuyur, nə hökm oxuyur. Mənim oğluma günahsız yerə 7 il oxunub. Mən istəyirəm, özü də hökumət işində işləyir. Qaz idarəsində İşləyibdi mənim oğlum. Mənim oğlum boş-boşuna çöllərdə avara səliyanlar gəzməyib ki, mənim oğlumu terrorçu qayra, cinayət qayra. Mənim oğlumun heç nədən hadisəsində, gənc hadisəsində xəbəri yoxdur. İndi mən apellyasiya məhkəməsindən onu xahiş edirəm ki, mən bir tək anayam, yoldaşım infarkt keçirdi, balasının dərdindən öldü. Mən xahiş edirəm, mən tək qaldığım üçün mənim balamın işinə düzgün baxılsın. Bizim balalarımızın günahı yoxdur. Sübuta yetirilsin bizim balalarımızın günahı. Mənim sözümün axırı budur. Bizim balalarımızı azadlığa buraxsınlar. Da görüntüsü olmuyor. Vapşi Gəncədə olmaya mənim evladıma nəyə görə 7 il veriblər. Mən də artıq dərəcədə dediyim budur ki, mənim evladımın günahı yoxdur. Mənim evladımı versin, 2 balası var. Götürək özümüzdən çıxaq gedək, getsin günahkarları tapsınlar, gətsinlər. Mənim evladımın günahı yoxdur. Mən də günahsız heç vaxt razı olmaram ki, ölüncə döyüşəcəm, evladımın əlindən tutub aparmayınca. Çünki niyə ki, mənim evladımın orada günahı yoxdur. Mənim evladım orada olmuyor. Artıq dərəcədə xahiş eləyirəm də, mənim evladımı buraxsınlar. Getsinlər, günahkarı tapsınlar. Versin bu canları, o özləri qoyduğu işi qoyduğu duranlara getsin.